Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən bugün sizə Azərbaycan-Ərəb xilafətin tərkibində mövzusunu izah edəcəm. Deməli, gəlin baxaq görək ərəblər kimlərin dövründən, yəni hansı belə deyək də sülaləsinin dövründən işğal prosesinə başladılar. Əlbəttə ki, ilk xəlifələr dövründən başladılar və 633-cü ildə ərəblər İraq və Şam ərazisini tutandan sonra Sasani imperiyasının ərazisinə hücum etdilər. Bu zaman Albaniya Sasanilərin tərkibində idi. Təbii olaraq ərəblər hücum edəndə Albaniya Sasaniləri müdafiə edəcəkdir. Daha sonra 636-cı ildə tərəflər arasında Kadisiya döyüşü baş verir. Kadisiya döyüşü. Kadisiya döyüşü ərəblərlə Sasanilər plus Albaniya arasında baş verir. Yəni Albaniya Sasaniləri müdafiə edir. Bəs gəlin görək, bu zaman Albaniyada, belə deyək də, hökümdar kim idi, sərkərdə kim idi? Alban hökümdarı Cavanşirin atası Varaz Qriqor idi. Amma Varaz Qriqor, belə deyək də, Sasanilərə kömək üçün öz oğlu Cavanşiri dəstəsilə göndərir. Cavanşir də Kadisiya döyüşündə xüsusi olaraq fərqləndiyinə görə, yəni ərəblərlə döyüşdə xüsusilə fərqləndiyinə görə Sasani hökümdarı tərəfindən xüsusilə mükafatlandırılır. 3-cü Yezdegir tərəfindən 3-cü Yezdegir olan qızıl kəmər və qızıl saplı qılınc bağışlayır. Nəyə görə bağışlayır? Çünki Cavanşir burada xüsusi məharət göstərmişdir. Və sual ortaya çıxır, Cavanşir bu zaman hökümdar idimi? Xeyr, Cavanşir sərkərdə idi. Çünki Cavanşirin hakimiyyət illəri 642-681-dir. Yəni Cavanşir hökümdar olaraq 642-ci ildə gəlib, amma döyüş baş verib 636-da. Növbəti döyüş 637-ci ildə olur. Bu döyüşün adı isə Ktesifon döyüşüdür. Ktesifon, yəni Mədain, yəni Sasanilərin paytaxtı uğrunda döyüşdür. Cavanşir bu döyüşdə döyüşün mənasız olduğunu görəndə qayıdır Albaniyaya. Yəni bu döyüşdə də öz qəhrəmanlığını əslində göstərir. Daha sonra 642-ci ildə Nəhavənd və Həmədan döyüşləri baş verir. Nəhavənd və Həmədan döyüşlərində də ərəblər Sasanilərə qalib gəlir və bu döyüşdən sonra artıq ərəblər buradan gəlir və bir növ Xəzər sahili ərazilərinin işğalı üçün bir zəmin yaranır, bir yol açılır. Daha sonra 643-cü ildə isə Cərmidan döyüşü baş verir. Cərmidan döyüşü də ərəblərlə Sasanilər arasındadır. Amma burada bir şeyə diqqət eləmək lazımdır. Yerləşir burada Ərdəbil şəhəri. Ərdəbil. Və ərəblər Ərdəbilə hücum edir. Və Ərdəbili qoruyan bir canişin var idi. Yəni Sasanilərin Ərdəbilə təyin etdiyi bir canişin var idi. Bu canişin adı İsfəndiyar ibn Fərruxzad idi. Yəni ərəblər Ərdəbilə yaxınlaşanda, Cərmidan döyüşündən sonra qalib gələndən sonra Ərdəbilə yaxınlaşırlar və İsfəndiyar ibn Fərruxzadla bir növ müqavilə bağlayırlar. Və müqavilənin şərtinə görə, buna Ərdəbil müqaviləsi deyə bilərik, müqavilənin şərtinə görə Ərdəbil əhalisi ərəblərə tabi olacaqdır və can vergisi cizyə ödəyəcəkdir. Amma ərəblər humanistik edib bəzi şəxsləri vergilərdən azad edirlər. Məsələn, uşaqlar, qocalar, xəstələr, zahidlər bu şəxsləri can vergisindən azad edirlər. Və bir də ki, ərəblər əhalinin dini inanclarına, adət-ənənəsinə, qanunlarına toxunmayacaqdır. Gördünüz, deməli, Ərdəbil əhalisi imkan daxilində can vergisi verməli idi. Ərəblər bəzi şəxsləri, uşaqları, qadınları, qocaları, zahidləri, xəstələri can vergisindən azad etdilər. Ərəblər də yerli əhalinin dininə, adət-ənənəsinə toxunmayacaqdır. Onu da qeyd edim ki, Cərmidan döyüşündən sonra ərəblərin şimala yolu açılır. Yəni Albaniyaya yolu açılır. Baxın, bu testlərə çox düşür. Sual düşlər ki, ərəblərin Albaniyaya şimala yolu neçənci ildə, hansı hadisədən sonra açılır? Deyirsiniz ki, 643-cü ildə Cərmidan döyüşündən sonra ərəblərin şimala doğru yolu açıldı. Bundan sonra ərəblər şimala doğru gedirik. Muğan, Şirvan və Dərbənd istiqamətində yürüşə başladılar. Baxın bu tərzdə. Muğan, Şirvan, Dərbəndə doğru yürüşə başladılar. Təbii ki, Muğanı 644-cü ildə tabi edirlər. Muğan tabi oldu 644-də. Şirvanla Dərbəndi qoruyan isə yeni bir mərziban var idi. Yeni bir canişin var idi. Mərziban nə idi? Canişindir. Düzdür? Deməli, biz dedik ki, Ərdəbil canişini İsfəndiyar ibn Fərruxzad idi.
Şirvanla Dərbəndi qoruyan Canişin isə kim olacaq? Şəhriyar olacaq. Şəhriyar. Ərəblər gəlir, Şirvan və Dərbənd hakimi Şəhriyarla da müqavilə bağlayır. Gəlin görək, Şəhriyarla bağlanmış müqavilənin şərti necədir? Təbii ki, əhali kimə tabi olacaqdır? Ərəblərə tabi olacaqdır, düzdürmü? Və ərəblər belə bir qərar verirlər, deyirlər ki, Dərbəndi qoruyan Dərbənd əhalisi vergidən azad olunacaq. Niyə? Çünki şimaldan hücumlar olmur daha. Xəzər hücumları. Xəzərlərin hücumları şimaldan olurdu. Ərəblər də dedi ki, Dərbənd əhalisi şimalın mühafizəsini təşkil edəcək, qarşılığında da bütün vergilərdən azad, yəni can vergisindən azad olunacaq. Yəni bir sözlə, Dərbənd əhalisi ərəblərin düşmənlərinə qarşı vuruşacaqdır. Nəticədə də nə olacaqdır? Vergilərdən azad olunacaqdır. Bu da Şirvan və Dərbənd hakimi ilə bağlamış müqavilə. İndi mən sizə danışmaq istəyirəm Cavanşir, Alban hökmdarı Cavanşir. Nəhayət 642-ci ildə 681-ə qədər Albaniyada hökmdar olub kim? Cavanşir. Cavanşirin hakimiyyət dövründə də Cavanşir ölkənin daxili sabitliyini və xaricdən hücumların qorunması üçün çoxlu tədbirlər görüb. Eyni zamanda ölkənin daxilində də tədbirlər görüb. Məsələn, quruculuq işləri görüb, abadlıq işləri aparıb, alimləri, şairləri himayə edib. Sonra Cavanşirə məxsus bir buxurdan var idi. Buxurdan nə idi? Yəni, tüstüsü xoş ətirli olan çiçəklərin mi deyim, yandığı bir qabdır. Həmin qab da hal-hazırda yəni Sankt-Peterburqda Ermitaj muzeyində saxlanılır. Cavanşir hakimiyyətə gələn kimi ilk növbədə onu düşündürən məsələ ölkəni qorumaq, dörd tərəfdən qorumaq. İndi baxın, görün nə qədər maraqlıdır. Şimalda Xəzərlər, bir növ qərbdə Bizans. Albaniya tabesində idi Sasanilərin. Və bir növ cənubdan, qərbdən də gəlirdi ərəblər. Baxın, şimaldan Xəzər, qərbdən Bizans, cənubdan ərəblər və ölkə də tabi idi kimə? Sasanilərə. İndi baxın, görün, bir hökmdar necə bir siyasət irəli sürməlidir ki, bu dövlətlərlə mübarizə aparsın və ölkənin müstəqilliyini qorusun. Baxın, 651-ci ildə mühüm bir tarixdə hadisə baş verir. Yəni, ərəblər Sasanilərin varlığına son qoyurlar. Bəli, Sasani süqut edir. Düzdürmü? Sasani süqut edəndən sonra avtomatik olaraq Cavanşir neynəməlidir? Siyasətində dəyişiklik etməlidir. Çünki Albaniya Sasanilərin tərkibində idi axı. Dəyişiklik edəcək siyasətində. Necə bir dəyişiklik edəcək? 654-cü ildə gedəcək Bizans imperatoru 2-ci Konstantin ilə ittifaq yaradacaq. 654-də Bizans imperatoru ilə 2-ci Konstantin ilə bir ittifaq yaradacaq. Kimlərə qarşı? Ərəblərə qarşı. Hətta Bizans imperatoru 2-ci Konstantin Cavanşirə padşahlıq xələti, İsa'nın həyat verici xatının bir parçasını belə təqdim etmişdi. Amma sonra bilirsiniz nə oldu? Onu yaradır. Bəli, Bizans imperatoru verdiyi sözə əməl etmir. Yəni, ittifaq yaratmır. Sadəcə bu sənəd üzərində gedən bir proses olur. Bundan sonra belə bir zamanda Xəzərlər də şimaldan hücum etdilər. Bəli, 662-ci ildə Xəzərlərlə Albaniya arasında Kür döyüşü baş verilir. Kür döyüşü. Yəni 662-ci ilində Xəzərlərlə Albaniya arasında baş verilmiş Kür döyüşündə isə Albanlar qalib gəlir. Hətta Albanlar Xəzərlərin başçısına bilirsiniz nə demişdi Cavanşir? Demişdi get Çola dərəsindən, Çola Dərbənd yaxınlığındaydı. Demişdi get Çola dərəsindən, get bir də bura qayıtma. 665-ci ildə Xəzərlər yenidən gəlir. Amma bu dəfə daha fəlakətli gəlirlər. Və gəlirlər Albaniyada əhalini əsir götürürlər, dağıdırlar şəhərləri. Və belə bir zamanda Cavanşir qalıb çıxılmaz vəziyyətdə ki, mən necə? Bəli, nikah diplomatiyası vasitəsilə Xəzərlərlə münasibətləri normallaşdırır. Çünki belə bir olmasa artıq Xəzərlər əraziyə belə yetdi, talan sürüşlərini davam etdirəcək. Ona görə də 664-65-ci ildə Xəzərlərin növbəti gəlişi zamanı Cavanşir Xəzər xaqanının qızı ilə evlənir, beləliklə Xəzərlərin yürüşlərinə son qoyulur.
Hətta sonradan Xəzərlər Albaniyaya bəzi hücumlar zamanı dəstək belə göstərir. Bundan sonra təbii ki, bağlanmış belə deyək ki, o müqavilənin şərtinə görə Albaniya ilə Xəzər arasında bəli, Xəzərlər, Albaniya Xəzərlərə tabi olur. Xəzərlər ələ keçirdiyi bütün qəniməti, əsirləri falan hamısını geri qaytarır. Belə bir anlaşma olmuşdur. Qaldı deməli, baxın, Bizansdan müqavilə bizə aydın oldu münasibət daha doğrusu. Xəzərlərlə münasibət də bizə aydın oldu Cavanşirin. İndi qaldı ərəblərlə münasibət. Sasani də artıq yer üzündə yoxdur. 651-də bu dövlətin varlığına son oldu. Düzdürmü? Görə ərəblərlə münasibətə necə imzalayır? Cavanşir 670-ci ildə, 667-670-ci illərdə gedir Ərəb xilafətinin paytaxtı Dəməşq şəhərinə və gedir orada xəlifə Muaviyə ilə görüşür. Görüş zamanı qərara alınır ki, Albaniya yenə xilafət Albaniyanın daxili müstəqilliyinə toxunmur. İndi burada sual ortaya çıxır. Həm Albaniyanın daxili müstəqilliyinə toxunmur, həm də Albaniyadan alınan vergini 3/2-dən 1/3 qədər azaldır. Yəni birisi də 3/2 vergisi daha çoxdur, nəinki 1/1. 1/1 qədər azaldır. Səbəb, niyə? Nə üçün o boyda böyük bir dövlət Albaniya dövlətinin müstəqillinə toxunmadı? Çünki burada birinci növbədə Cavanşirin şəxsi nüfuzu, dərin biliyi dururdu. İkinci növbədə Albaniyanın yerləşdiyi strateji coğrafi mövqe. Niyə? Çünki Xəzərlərlə mübarizədə Albaniya ərazisi çox önəm daşıyırdı. Strateji mövqe deyəndə bu bu məsələ nəzərdə tutulur. Bu da təbii ki oldu ərəblərlə münasibət. Və çox təəssüf ki 681-ci ildə Cavanşirin ərəblərlə saxladığı bu normal münasibəti qısqanclıqla qarşılayan Bizans pərəst feodallar 681-də Cavanşirə sui-qəsd təşkil edirlər və onu öldürürlər. Sadəcə qısa olaraq bir dənə başqa məsələdən danışaq. Görürsün bir tarixi şəxsiyyət necə ətrafında olan dövlətlərlə belə deyək də uzun müddət dövlətin varlığını qoruyub saxlaya bilir. Sizdə bu asan bir şeydir mi? Həqiqətən çox çətin bir şeydir. Cavanşir kimi şəxsiyyət ona görə tariximizdə çox mühüm rol oynayır. Cavanşirdən sonra yenidən taxt uğrunda, Albaniya taxtı uğrunda Bizans bir tərəfdən, Xəzərlər digər tərəfdən, ərəblər digər tərəfdən mübarizə aparırlar və bu mübarizədə ərəblər qalib gəlir və Cavanşirin qardaşı oğlu Varaz Tridatı hakimiyyəti gətirir. Çox keçmədən Varaz Tridatı da ərəblər, xəlifə Varaz Tridatı və onun bütün nəslini götürür, edamə elətdirir və beləliklə 705-ci ildə Albaniya dövləti süqut edir. Nə vaxt yaranmışdı Albaniya dövləti? Eradan əvvəl 4-cü əsrdə, 4-3-cü əsrlərdə yaranmışdı. 705-ci ildə isə bir dövlət kimi Albaniyanın daxili müstəqilliyinə son qoyulmuşdu. Həm də onu da qeyd edim ki, Albaniya həm quldarlıq quruluşunda mövcud olan bir dövlət olub, həm də feodalizm quruluşunda. Yəni həm quldar, həm də feodal dövlət kimi biz bunu xarakterizə edirik. İndi isə mən sizə danışmaq istəyirəm, deməli, Xəzərlərlə ərəblərin müharibəsindən. Deməli, 643-cü ildə 1-ci Bələncər döyüşü baş verir. Bələncər. Ərəb, Xəzər, qalib gəlir Xəzər, Firuz qoydum. 10 il sonra, yəni neçənci ildə? 653-cü ildə 2-ci Bələncər döyüşü baş verir. Bələncər. Ərəb, Xəzər, qalib gəlir yenə Xəzər. Onu da qedim ki, Bələncər Xəzər dövlətinin, Xəzər xalqanlığının paytaxt şəhəri olmuşdu. 722-ci ildə nəhayət ərəblər Bələncəri nə edir? Tutur. Bəli, tutur. Bələncər 722-ci ildə tutur. Amma bu mübarizənin sona etməsi demək deyildi. 731-ci ildə Savalan döyüşü olur tərəflər arasında. Savalan. Ərəblərlə Xəzərlər, yenə də Xəzərlər qalib gəlir. Ən nəhayət artıq, hətta bu döyüşdən sonra deməli Mosul və Diyarbəkirdə Xəzərlər tuturlar və 8-ci əsrin 30-cu illərində Van Gölü yaxınlığında Hilat döyüşündə yenə Ərəb, Xəzər və nəhayət ərəblər Xəzərlərin hücumlarının qarşısını dayandırır və Xəzərləri ölkədən çıxarır. Yəni ərəblər Hilat döyüşündə qələbə qazanırlar. Görürsünüz, o seriya necə pozulur? Xəzər qalib gəlir, sonunda isə bir məğlubiyyətlə bütün ölkəni tərk etmək məcburiyyətində. İndi isə mən sizə ərəblər dövründə inzibati idarəetmə sistemi haqqında məlumat verəcəm.
Deməli, ərəblərin gəlişinə qədər, gəlin görək, Cənubi Azərbaycanın mərkəzi hansı şəhər olub? Ərəb-Xəzər müharibəsi başlayandan sonra hansı şəhər olub? Ərəblərin gəlişinə qədər Cənubi Azərbaycanın mərkəzi Ərdəbil şəhəri olub. Ərəb-Xəzər müharibəsi başlayandan sonra isə mərkəz şəhər Marağa şəhəri olmuşdur. Marağa. Aha, burada hansı şəhər yerləşirdi? Təbriz şəhəri. Ərəblər ilk vaxtlar, gəlin görək hansı tədbirləri görüb Azərbaycanda, bir də tam möhkəmləndikdən sonra hansı tədbirləri görüb. İlk vaxtlar, təbii ki, bir qədər humanist davranırlar. Məsələn, Sasanilər dövründə olan vergi və idarəetmə sistemində qismən dəyişiklik ediblər. Tam dəyişiklik etməyiblər. Qismən dəyişiklik ediblər. Və, məsələn, işğal etdiyi Qafqaz və bütün Azərbaycanı bir əmirliyə daxil ediblər. İlk vaxtlar, deməli, işğal etdiyi Qafqaz və bütün Azərbaycan torpaqlarını bir əmirliyə daxil ediblər, bir əmirlik. Əmirliyin mərkəzi Dəbil şəhəri olub. Dəbil şəhəri təxmin olaraq burada yerləşirdi. Mərkəz Dəbil şəhəri olub. Daha sonra yerlilərimizin idarə etmədə iştirakına icazə veriblər. Yəni, təkcə ərəblər yox, həm də bizim yerlilərimizin idarə etmədə iştirakına icazə veriblər. Baxın, ilk vaxtlar gördüyü tədbirlər bundan ibarət olub. Gəlin bir də təkrarlayaq. Deməli, işğal etdiyi bütün ərazilər, yəni şagirdlərin ən çox çaşdıracaq məqam bilsiz nə olacaq? Baxın, bu məqam olacaq. Daha sonra, möhkəmləndikdən sonra deyəcəm, orada bir məsələ var ki, o sizi çaşdıra bilər. Gəlin, ona çox diqqətlə yanaşaq. Tam möhkəmləndikdən sonra gördüyü tədbirlər. Tam möhkəmlənmək yerində nə başa düşürük? 705-ci ildə Albaniya tarixinə bağlı nə baş verib? Süqut əlisi. Niyə qorxursuz deməyək? Birdən səhv olar, kamerdə çəkir ona görə. 705-ci ildə Albaniya dövlətinin varlığına son qoyandan sonra bu belə gedir. 8-ci əsrin əvvəli. Yəni, bu tam olaraq yazılmır. Mən sizə qeyd edirəm ki, başa düşəsiniz ki, 8-ci əsrin əvvəlində deyəndə hansı tarixi hadisə başa düşülür. 8-ci əsrin əvvəli deyəndə 705-ci ildə Albaniyanın varlığına son qoyandan sonra gördüyü inzibati tədbirlər necə olacaq? Yuxarıda deyirdi ki, Qafqaz və işğal edilmiş ərazilər bir əmirliyə tabi edilir. Amma tam möhkəmləndikdən sonra isə deyir ki, Qafqaz, Cənubi Azərbaycan istisna olmaqla ayrıca bir əmirliyə daxil edilir. Yəni, Cənubi Azərbaycanı ayrıca bir əmirliyə daxil etdilər ikinci prosesdə. Amma birincidə Cənubi Azərbaycan da, Qafqazda bir əmirliyə daxil edilmişdir. Bunu anladıq yoxsa yox? Anladık. Cənubi Azərbaycanı ikinci prosesdə ayrıblar, ayrıca bir əmirliyə daxil ediblər. Bu belə. İqamətgah. İqamətgah birincidə nə olmuşdur? Dəbil şəhəri. Daha sonra nə olacaq? 705-də əlbəttə ki, Albaniyanın varlığına son qoyulubsa, deməli, Albaniyanın paytaxtı Bərdə şəhəri olacaq. Bərdə təxmini burada yerləşirdi. Deməli, daha sonra yerlilərimizin idarəçiliyinə son qoyurlar, şəhərlərdə qarnizonlar yerləşdirirlər. Baxın, fərqlərə baxın. Mərkəz birincidə Dəbil oldu, ikincidə Bərdə oldu. Birincidə bütün işğal edilmiş ərazilər Qafqaz və Azərbaycanın söhbət gedir. Bir əmirliyə daxil edildi. İkincidə isə Cənubi Azərbaycan ayrıldı, ayrıca bir əmirliyə daxil edildi. Albaniya Arran adlanmağa başladı. Yerli idarə etməyə icazə vermədilər. Və bir də ki, şəhərlərdə, Bərdə və digər şəhərlərimizdə hərbi qarnizonlar saxladılar. Yer gəlmişkən bir məlumatda deyim, ərəblər hərbi məskənlər salırdılar. Hərbi məskənlər. Bu hərbi məskənlər Rabatlar adlanırdı. Rabat. Və çox təəssüf ki, həmin hərbi məskənlər bizim yerli əhali hesabına saxlanır. Yəni, onun bütün, belə deyək də, xərcini bizim vətəndaşlar, bizim xalqımız çəkirdi. Bu da idarə etməklə bağlı məlumatlar. Daha sonra isə mən torpaq mülkiyyət formaları və vergilər haqqında məlumat vermək istəyirəm. Ona qədər bir neçə terminin izahını verək. Məsələn, əmir,
sonra amil, əmir, amil. Amil nə işə baxırdı? Vergilərin toplanmasına baxırdı. Bir də qazı var. Qazı. Amil vergi yığılmasına nəzarət edirdi. Qazı məhkəmə hakimi idi. Yəni hakim deyə bilərik. Hakim. Əmir də həm mülki idarəçilikdə, həm də hərbi idarəçilikdə səlahiyyətli şəxsidir. İnzibati cəhətdən ərəblər Azərbaycanı bölmüşdülər. Əmirlik, mahal, məntəqə və kənd. Hər əmirlik 12 mahala, hər mahal 12 məntəqəyə, hər məntəqə 12 kəndə bölünürdü. Sonra deyə bilərsiniz ki, müəllim, bunlar hansılardır? Gəlin biz fikir edək ki, həqiqətən də o 12 mahalın, 12 əmirliyin, 12 kəndin adını verməyiblər. İndi bir də təsəvvür edin ki, onları yadda saxlamaq məcburiyyətinə qalardı. Yəni bu bizə lazım deyil. Daha sonra gəlin vergi və mükəlləfiyyətlər haqqında məlumat verək. Vergilərimizi ilk öncə yazaq. Xərac, ciziyyə, xüms, sonra zəkat, bir də fitrə. Xərac məhsul vergisi idi, torpaqdan istifadəyə görə alınırdı. Ciziyyə can vergisi idi. Gəlin bunu Sasanilər dövrü ilə ulaşdırıb uşaqlar. Sasanilər dövründə məhsul vergisi necə adlanırdı? Xarraq. Can vergisi necə adlanırdı? Gezir. Amma ərəblərdə ciziyyə adlanırdı. Xüms daşına bilən əmlakdan alınırdı. Yəni daşına bilən əmlakın nə olduğunu yəqin bilirik də. Əmlak daşınırsa, daşınması mümkünsə, yəni ev deyilsə və ya digər məsələ, bu daşına bilən əmlakdır. Daşına bilən əmlakdan xüms alınırdı. Zəkat maldarlardan, sənətkarlardan, tacirlərdən alınırdı. Ehtiyat içərisində olan şikəstlərə, əlatsızlara paylanırdı. Fitrə kimlərdən alınırdı? Hər bir varlı ailənin həddi buluğa çatmış şəxslərdən alınırdı və elə həmin gün, Ramazan bayramı günü, bayram günündə də paylanırdı. Bu da fitrədir. Məncə bu, indi də bizim həyatımızda zəkat və fitrə mühüm yer tutur. Həyatımızda kimin nəyə gün çatırsa ehtiyacı olan insanlara dəstək göstərilir. Bunlar bizim vergilərimizdir. İndi gəlin torpaq mülkiyyət formaları qeyd edək. Divan, iqta, mülk, vəqf və icma. Uşaqlar, divan dövlətə məxsus torpaqlardır. Bunu Can Baba belə yadda saxlaya bilərik. Dövlət torpaqlarıdır. Divan dövlətə məxsusdur. Birbaşa onun belə əldə edilmiş gəlir xəzinəyə gedəcək. İqta iki forması var. Bağışlanan iqta, bir də icarəyə verilən iqta. Ümumiyyətlə, iqta xidmətin qarşılığında verilirdi. Hərbi xidmətin qarşılığında. Dövlətə hərbi xidmətin qarşılığında dövlət hərbi iqta verirdi. İqtanın iki forması var idi. Bağışlanan iqta, bir də icarəyə verilən iqta. Baxın, gəlin məntiqlə düşünək. Bir şey bağışlanırsa, deməli o irsən keçə bilər də, düzdürmü? İrsi keçirdi deməli bağışlanan iqta. İrsən keçirdi. Bəs icarəyə verilən iqta şərt idi. Biz bugün gedib bir yer, otaq, bir obyekt icarəyə götürürük, düzdürmü? Biz onu nəsildən nəslə ötürə bilərik. Ötürə bilmərik, o bizim deyil ki. Onu sadəcə müvəqqəti icarəyə götürmüşük. Biz orada işimizi bitirəndən sonra qaytarırıq onun sahibinə. Düzdür, bu icarəyə verilən iqtadır. Amma bağışlayırsan, həmin şəxs onu istədiyi kimi istifadə edir, satar, qırar, nə edərsə onun şəxsi işidir, şəxsi mülki olur. Düzdür, bu da iqtadır, xidmət müqabilində verilir. Mülk feodallara məxsus idi və irsən keçirdi. Yadda saxlayın, sahibi də malik adlanırdı. Vəqf dini idarələrə, məscidlərə, pirlərə, müqəddəs yerlərə məxsus torpaqlar vəqf idi. Dini idarələr. İcma da kəndlilərə məxsus idi. Çox təəssüf ki, ən böyük, belə deyək də, o vergilərin ağırlığı hər şey nə olur? Aşağı təbəqənin başında partlayır da hər şey, düzdürmü? O ən ağır vergilərin, belə deyək, olmazsa icma torpaqlarının üzərində partlayır. Yəni kəndlərin üzərinə düşən vergi də icma torpaqlardır. Bir də onu qeyd edirəm ki, vəqf torpaqları irsən keçmirdi, amma icarəyə verilə bilər. Deməli, vəqfin icarəyə verilməsi, iqtanın icarəyə verilməsi ilə oxşar cəhət təşkil edir. Bu da mənim, deməli, torpaq mülkiyyət forması haqqında verdiyim məlumat.
Daha sonra bir orada məqam var ki, onu sizə xüsusi ipucunu öyrətmək istəyirəm. Xalqın formalaşması üçün lazım olan şərtlər. Bəli, gəlin görək xalqın formalaşması üçün lazım olan şərtlər necə olur? Ərazi birliyi, xalqın təşəkkülü üçün lazım olan şərtlərdir. Deməli, ərazi birliyi, dil birliyi, mədəni birliyi, iqtisadi birliyi. Bunu necə də saxlayalım? Bax, ərazini çəkirəm. Oldu nə birliyimiz? Ərazi birliyimiz. Ərazinin içində insanlara nə lazımdır? Dil. Dil birliyi, sonra iqtisadi, bir də mədəni. Gördünüz? Yox. Gördünüz mü? Dil birliyi, iqtisadi birlik, mədəni birlik. Bir də ərazi birliyi. Bunu bu tərsiyatda saxlaya bilərik. Möhtəşəmsiniz. Daha sonra təbii ki, ərəblər bizə nə gətirdi? İslam dinini gətirdi, düzdürmü? Və ərəblərə qarşı təbii ki, bütün ərazilərdə İslamı bəhbəhlə qarşılamadılar. Bəzi yerlər müqavimət göstərdilər. Gəlin görək, xüsusi olaraq İslam dini ilə müqavimət göstərən ərazilər hansılar olub? Cənubda Ərdəbil olub, şimalda isə Bərdə şəhəri olub. Bax, bu ərazilərdir. Amma əhalinin aşağı təbəqəsi İslam dinini xoş qarşıladılar. Bir də son olaraq onu da qeyd edeyim ki, ərəblərin ilk xəlifələr dövründə, Əməvilər dövründə, bir də Abbasilər dövründə hansı hadisələr baş verib onları qeyd edin. Ərəblərin ilk vaxtlarında, yəni ilk xəlifələr dövründə, 4 xəlifənin dövründə, Rəşidi xəlifələr dövründə adlanır. Hakimiyyət illəri Rəşidi xəlifələr, qulaq asırıq uşaqlar, 632-661-ci ildir. İlk xəlifələr dövrüdür. Xəlifə Əlinin dövründə vergi siyasəti çox gözəl olub, əkilməyən torpaqlardan vergi alınmır. Yəni, çox humanist bir addımdır Xəlifə Əlinin dövründə. Bu ilk xəlifələrdir. Sonra keçirik Əməvlərə. 661-dən 750-ci ilə qədər hakimiyyətdə olub Əməvlər. Əməvlərin dövründə vergilər artırılıb. 725-ci ildə əhali və əmlakı siyahıya alınıb. Siyahıyalama nə demək? Yəni, vergi verənlərin miqdarı, nə qədər vergi verməsi, bütün hər şey sistemləşdirilir. Siyahıya alınıb 725-ci ildə. Əlavə olaraq bağların, emalatxanaların üzərinə vergilər qoyulub. Bu da Əməvlərin dövründə baş verib. Sonra gəlir Abbasilər dövrü. 750-1258-ci illərdə hakimiyyətdə olub Abbasilər sülaləsi. Abbasilərin dövründə vergilər yeni də artırılıb və Sasani dövründə olduğu kimi vergi məhsula görə deyil, ərazinin sahəsinə görə alınmağa başladı. Yəni, çox ədalətsiz bir qərardır və vergi verə bilməyənlərin övladları qula çevrilirdi. Baxın, feodalizm dövründə quldarlığın bir əlaməti ilə qarşılaşırıq. Vergini verə bilməyən övladı qula çevrilirdi. Bu hansıdır? Abbasilərin dövründə. Vergi də məhsula görə deyil, torpağın sahəsinə görə alınmağa başladı. Bunu xüsusi olaraq qeyd edirəm, bilin. Və bir dənə də fərqi deyim, Sasanilərin vergi sistemi ilə ərəblərin vergi sistemi arasında. Sasanilərdə ayrı-ayrı şəxslərdən alınırsa, ərəblər ayrı-ayrı şəxslərdən vergi alınırdı, bütün icmadan alırdılar. Bu mənim Ərəb xilafəti, Azərbaycan Ərəb xilafətinin tərkibində mövzusu haqqında verdiyim məlumat. Dinlədiyinizə görə təşəkkür edirəm. Çox sağ olun.